SLP Media 2 dekabra olan qoroskopu təqdim edir. Qoç, çətinliklər çox olacaq, amma negatif tendensiyaların təsiri uzun sürməyəcək. Problemlərin məngənəsində qalanları isə özləri bunu seçmiş olacaqlar. Əsas odur ki, başqalarının işlərinə qarışmayasınız. Əlbəttə, hamıya kömək etmək istəyi təqdirə layiqdir. Ancaq bəzən insanlara sərbəst fəaliyyət göstərmək imkan yaratmaq lazımdır. Üstəlik, heç sizin də bu işlər xoşunuza gəlmir. Qeybət və şayələrdən uzaq olun. Sizin onları eşitməyinizin, yaxud da yaymağınızın heç bir fərqi yoxdur. Qayda qaydadır. Yoxlanmamış məlumat həmişə problem yaradır. Sevgililər, ər-arvad arasında mübahisələr mümkündür. Səbəb isə insanların bir-birlərinə güvənməmələridir. Buğa, günün ikinci yarısında diqqətsizlik, yüngül xasiyyətlilik və öz gücünü düzgün hesablamama səbəbindən çətinliklər yarana bilər. Bu dövrdə nahaq xərclər və maliyyə itkiləri gözlənilir. Kənar fikirləri başdan ataraq işə köçərməyə də çətindir. Bir çoxları təklikdə yaxud ünsiyyətlərin sayını azaldaraq məhsuldar işləyə biləcəklər. Günün ikinci yarısında müsbət tendensiyaların təsiri artacaq. Bu zaman sürprizlər, xoş təsadüflər, maraqlı görüşlər mümkündür. Çoxdankı bir münaqişəni də həll etmə şansı var. Əkizlər, qonaq qəbulu, eyni zamanda xeyli uzaqdan gələn müsafirləri qarşılamaq üçün əla gündür. Həm özünüzü əla ev sahibi kimi göstərə, həm də xoş söhbətlə gözəl vaxt keçirərək faydalı əlaqələri möhkəmlədə biləcəksiniz. Maraqlı təkliflər alırsınız. Bunlardan biri həyatınızı kökündən dəyişə bilər. Bugün yaranan problemlərin əksəriyyəti tələsik qərarlar verməyinin səbəbindən ortaya çıxır. Bir qədər təmkin həm özünüzü, həm ailə üzvlərinizi çətinlikdən qurtarmaqda sizə kömək edər. Günün ikinci yarısı yaşlı qohumlarınızla ciddi fikir ayrılığı mümkündür. Xərçəng. Sizin öhdənizindən gələ bilməyəcəyiniz problem yoxdur. Başqalarını kör dalana salan hadisələr sizi ciddi məşğul etmir. Üstəlik, sizi çox gözəl tərəfdaşlar tapılsınız. Onlar sizin yolunuzda canlarından keçməyə hazırdırlar. Özü də əvəzsiz. Böyük qələbələrlə yanaşı xırda sevinçlər də az deyil. Yaxınlarınız xoş sürprizləri əsirgəməyəcək, dostlarınız xoş xəbərləri sizinlə bölüşməyə tələsəcəklər. Bugün romantik görüşlər təyin edə bilərsiniz. Onlar sizin istədiyiniz kimi keçəcək. Şir. Bugün işləriniz ona görə alınır ki, ətrafdaşların gözlədikləri kimi hərəkət etmirsiniz. Özləri itirmiş, bəd haqlarınız, paxıllıqlarınız çoxdadırlar və sizə mane olmağa gücləri yoxdur. Günün ilk yarısı xeyli məzəli hadisə olacaq. Bunlar çətinliklər yaratsa da əhvalınızı qaldıracaq. Günün ikinci yarısı sakitlik vəd edir. Romantik görüşlər, sevgi etirafları üçün əla vaxtdır. Yaxınlarınız üçün xırda hədiyyələr, suvenirlər ala bilərsiniz. Qız, ehtiyatlı olun. Mənfi tendensiyaların gücü bugün xüsusilə artır. İşdə problemlər ola bilər. Bəzi səhvləriniz maliyyə itkilərinə səbəb olacaq. Uğursuz şərait və ya rəhbərliyin qəfil tapşırığı ucbatından planları dəyişməli olacaqsınız. İş görüşləri baş tutmur, əvvəllər əldə etdiyiniz yararlaşmalara isə yenidən baxmaq tələb olunur. İntellektual potensialınız yüksəkdir və bu, əsas silahınızdır. Məhz ağlınız, düzgün mühakimələriniz sayəsində maneələri aşa, çətin problemləri həll edə, günü əla başa vura biləcəksiniz. Tərəzi, hər kəs çox əsəbidir. Çox az adam qıcıqlanmadan kimsə dinləyir. Bəziləri özünə nəzarəti gücləndirməyə çalışsalar da, mənfi emosiyona lazım olmayan anda püskürür. Odur ki, münaqişəli situasiyaların çoxluğu qaçılmazdır. Günün yaxşı tərəfləri də var, məsələn, bir çoxları bugün kəşflər etməyə meyillidirlər. Bunlarsız problemlərin öhdəsinə gəlmək mümkün deyil axı. Çoxları şəxsi həyatlarında nəyisə dəyişmək istəyir və xoş təsadüfən bunun üçün yaxşı imkanlar yaranır. Əqrəb. Bugün daha məsuliyyətlisiniz. Ciddi yanaşma bir çox problemlərinizin həllinə kömək edir. Bunların sırasında əvvəllər heç cür öhdəsindən gələ bilmədikləriniz də var. Çoxdan darıxdığınız insanlar peyda olacaqlar.
planlaşdırılmamış görüşlər və bayramların təşkili ehtimalı var. Əgər qadınların dəstəyindən istifadə etsəniz, xırda maneələri asanlıqla aşa bilərsiniz. Yeni tanışlıqlara can atmanız, əhatə dairənizi genişləndirmə istəyiniz ünsiyyətlərinizi kör-köranə edir. Bu, təhlükəli ola bilər, xüsusilə də xanımlar üçün. Axşam təklikdə gəzintiyə çıxa bilərsiniz. Oxatam. Dünəndən bəri sanki elə bir hadisə dəyişiklik baş vermir, amma gün daha xoş və şən görünür. Hiss və qıcıqlarınızın öhdəsindən gələrək bütün günahkarları bağışlayacaq, küçüklükləri də bir kənara ataraq həyatın dadını çıxarmağa çalışacaqsınız. Gün şəxsi məsələlərin həlli üçün çox münasibdir. Çoxdankı bir arzunuz həyata keçə bilər. Yaradıcılıq, təhsil, təqiqat işləri ilə məşğul ola bilərsiniz. Uğurlu alış-veriş mümkündür. Səfərlər, dostlarla görüş, aktiv istirahət əhvalınızı yüksəldəcək. Oğlaq, istənilən söhbət ünsiyyət üçün gözəl gündür. Çətinlik çəkmədən diqqət mərkəzinə düşür. İnsanların rəğbətini qazanıb yeni tərəfdaşlar tapırsınız. Ziyafətə gedə, yaxud onu özünüzü təşkil edə, qonaq qəbul edə bilərsiniz. Əyləncə ilə asudə vaxtla bağlı ideyalarınız möhtəşəmdir. Mənfi tendensiyalar da yaranacaq. Bugün baş verənləri ürəyinizə salır, təsadüfi tanışlıqları ilk baxışdan məhəbbət kimi dəyərləndirir, yersiz bir zarafatı isə təhqir kimi qəbul edirsiniz. Dolça Ünsiyyətə açıqsınız, insanlara gülümsəyirsiniz və müvafiq cavab özünü gözlətmir. Yeni işə başlamaq üçün əla gündür. Siz şübhəsiz lider olacaqsınız. Köməkçiləriniz nə qədər çox olsa, bir o qədər yaxşıdır. Dostlarınızla birlikdə yaxşı əylənə bilərsiniz. Bəzi dolçaların yeni pərastişkarları olacaq. Maliyyə vəziyyətini pis adlandırmaq olar. Özlərinə lazım olmayan əşyaları satan insanlar bugün sizi tapıblar. Onlardan yaxa qurtarmaq isə elə də asan deyil. Balıqlar Bugün xeyli plan qura bilərsiniz. Amma onları həyata keçirmək mümkün olmayacaq. Ya öz gücünüzü düzgün hesablamırsınız, ya da tərəfdar seçiminiz yanlış olur. İşlər isə tökülüb qalır. Ən yaxşısı, mürəkkəb bir məsələni bir kənara qoyub, daha asanını və daha maraqlısını yerinə yetirməyə çalışın. Günün ikinci yarısı isə öz problemlərinizi başqalarının hesabına həll etməyə çalışacaqsınız. Sizi tezliklə ifşa edəcəklər və bu, heç də xoşunuza gəlməyəcək. Tərəfdaşlarınızla sizi, həqiqətən sevən insanlarla münaqişə gözlənilir.